Düz bağırsağın şişinə görə icra etdiyimiz növbəti laparoskopik düz bağırsağın ön rezeksiyası əməliyyatı yenə disseksiyanın promontorium səviyyəsindən başlayırıq. Peritonun sərbəstliyini yoxlayırıq və təqribən sinirin gedişini güman edib disseksiyanı bir qədər peritondakı disseksiyanı biraz aralıdan başlayırıq. Əvvəlcə yalnız periton üzərində disseksiya edirik və burada artıq biz duodenumun əgər xəstəyə doğru vəziyyət verilibsə və portların girişi normaldırsa dərhal biz həmin disseksiyamızla duodenumun horizontal hissəsinin aşağı kənarını görəcəyik və buradan dərhal aortanın üzəri və aortadan aşağı mezenterik arteriyanın ayrıldığı yer və ondan sonra isə baxın, həmin bu mühit. Həmin bir bu mühitə düşürük və biz bu mühitə düşməklə artıq sağ hipogastrik siniri lateralda qoymuş oluruq. Bir daha yaxın. Sidi axarıdır, sol sidi axarı. Göstər, yaxın. Yaxın. Ortada, mən işlədiyim yer. Bura ortada. Yaxın. Yaxın.
Bu hastada önceden kompüter tomografiyadan da sol kolik arteriyanın, bakın aortadan aşağı mezenterik arteriye ayrılandan derhal sonra aşağı mezenterik arteriyanın diseksiyasını devam edin. Mezenterik arteriye aortadan ayrıldığı yer ve tekriben 1 santimetre yukarıdan sol kolik arteriye ayrılır. Biz bugün çok aşağı rezeksiye edeceğiz ve kolonun biraz da sigmamızın uzunluğu yeterince olduğu için bir dartılma problemimiz olmayacak diye düşünürüz. Ona göre yakın sol kolik arteriyanı saklamak kararına geldi. Biz bunu bütün hallarda saklamırık. Sol kolik arteriye ayrıldıktan sonra bak bu aşağı mezenterik arteriye, mezenterik arteriyanın sol kolik arteriye ayrıldıktan sonra diseksiyasına başlayırık. Burada arteriyanın diametri büyük olduğu için ve bizim kliplerin ölçüsü biraz küçük olduğu için yakin ki merhaleli, pilleli şekilde iki klip koyacağız. Klips. Bakın, arteria mesenterica inferior, sol kolik arteria, saklanılmak şartıyla disekse olundu. Aşağıdan biz bir daha gösterin. Biz bir daha aşağıdan sidi yakarından ayaralı olduğumuza emin olmalıyız alt setten bakmakla. Yakın. Sidi yakarı buradadır. Burada şimdi biz sol kolik venanı göreceğiz ama sol kolik venaya kadar biz kanadal venaları ayırmalıyız. Buranı tutun, zannet olmasın. Yakın. Buradan yine biz sinir koruyucu strateji esasında çok aşağı gitmeyeceğiz bu hisseleri saklayacağız ki biz sol hipogastrik siniri de korumuş olarak. Buradan artık biz, bakın sol sidi yakarını gördük. Şimdi bir kadar aşağıda her iki hipogastrik siniri göreceğiz. Ve diseksiyamızın çanağın
dibine doğru devam edirik. Burada hal-hazırki mərhələdə ən çox fikir verəcəyimiz şey hipogastrik sinirlərin qorunmasıdır. Artıq mezorektum tam əlimizdədir, promontorium burada və hər iki sinir gözümüzün qabağında olduqdan sonra soldan da sol sidiyaxarın qoruduğumuza əmin olandan sonra geriyə kamerayla lateral diseksiyaya keçirik. Lateral diseksiyanın elə bir özəlliyi yoxdur, ona görə bir qədər sonra sizə biz total mezorektal eksizyonu təqdim edəcəyik. İndi sol lateral diseksiyanı bitirdikdən sonra geriyə qayıdırıq və buradan sigmanın asıldığı bağı diseksiya edib yenə sol sidiyaxarı təbii ki gözümüzün qarşısında olmaq şərti ilə rektuma qayıdırıq və mezorektal diseksiyanı, mezorektal eksizyonu başlayırıq. Burada yenə sinirlərin qorunması baxımından və total mezorektal eksizyonun doğru qatına düşməsi baxımından buradakı yanaşmanın da əhəmiyyəti var. Yaxın, biraz görürsünüz, sol hipogastrik sinir. Geri biraz. Buradan çox lateral getmək məsləhət deyil. Burada artıq aşağı hipogastrik kələf. İndi buna sol tərəfdən, sağ tərəfdən yaxınlaşacaq köməkçimizin köməyi ilə. Aha, buradan gözəl. Yaxşı olar ki, bu arteriyanı tutmaqla dartasız. Aha. Aşağıya. Gözəl. İndi bayaq dayandığımız yer promontorium, mezorektum. Hər iki tərəfdən hipogastrik sinirin qorunduğuna əmin olduqdan sonra buradan çanağın dibinə doğru gedirik. Burada arxa diseksiyanı ön yan diseksiya ilə müştərək aparmaq lazımdır. İndiki bu mərhələdə artıq rektumun sağ yan tərəfindən ön büküşə doğru getmək lazımdır. Aha, yaxın. Baxın, ön büküşü burada görürük və diseksiyamızı peritonda olan həmin büküş səviyyəsində yaxın davam edirik. Burada aşağı hipogastrik kələfin zədələnməsi baxımından riskli nahiyələrdən biridir. Ona görə burada biraz ehtiyatlı olmaq lazımdır. Bax, bu mühitə düşmək üçün. Və baxın, bu mühitə düşməyin burada çox böyük əhəmiyyəti var, doğru mühitə düşməyin və ondan sonra bizim diseksiyamız daha az qanlı və daha rahat olacaq.
eləcə də sinirlərin və sinir kələflərinin zədələnmə ehtimalı daha az olacaq. Öndən disseksiya xətlərimizi birləşdirib, hər iki tərəfdən toxum kisəcəklərini bu tərəfdən də gördükdən sonra buradan Dernaville fasiyasını açırıb və mezorektumu, yəni buradan parsial mezorektal eksizyon da edilə bilər, total da edilə bilər. Biz mezorektumu total götürmək mümkün olduqca məsləhət görürük. Şiş anal kanaldan haradasa 10 cm'ə yaxın məsafədədir. Mezorektum tamamen götürüləndən sonra arxadan rektumun üzərindən yuxarıya doğru soyulur ki, yəni mezorektumun ucu olan nahiyədən çox aşağı rezeksiya olunmasın, ona görə əməliyyatdan sonraki ön rezeksiya sindromunun intensivliyi bir qədər ağırlığını azaltmağa çalışmaq lazımdır. Tamam, mezorektum tamamen götürüldü. İndi önden rektum disseksiya olunub yaxın. Burada steplerle kesilen yerdir. Çalışmaq lazımdır burada. Böyük bir damar qalmasın ki, steplərlə kəsən zaman qanamasın. O məqsədlə baxın, burada ön divarda olan bir damarı da disseksiya etdik. Aha. İndi həmin disseksiya xəttimizi sol tərəfə doğru davam edirik. Burada kamera, asistenti və digər asistentlə sinxron işləməyin çox böyük əhəmiyyəti var. Buradan mümkün qədər, yəni sağ tərəfdən etdiyimiz kimi buradan da mezorektumu yetərincə mümkün qədər dərindən götürmək lazımdır. Və sonra yuxarıya doğru soyma. Aha, geri. Onu arxadan etmək kamerayla köməkçi bura. Aha, bura. Onu arxadan etmək daha texniki cəhətdən rahatdır, yaxın. İndi özünüz şahid olacaqsınız. Aha, tamam. Göstərin. Geri. Geri, bir qədər geri. Aha, buraxın bunu. Tamam. Artık bizim rektum disseksiya için hazırdır. Önden kesik xəttimiz disseksiya olunub. Mezorektum tamamen aralanıb. Ama bakın burada sol tarafta bir kadar mezorektumda ayrılmamış nahiye var. Ona göre böyle tutun. Biz onu da arkadan disseksiya edeceğiz. Göstereyim. Bir
Rektumun disseksiyası bitti. Rektumun transseksiyasına başlayırıq, kəsilməsinə. Baxın, yaşıl katricdən istifadə edirik həmişə bu məqsədlə. Adətən çox nadir hallarda burada bir katric yetərli olur. Və nəyin hesabına olursa olsun bir katricdə kəsək deyə heç vaxt düşünməyin. Yaxın. Gördüyünüz kimi bir katric söylediğimiz kimi yeterli olmadı. Növbəti katricdə bir qədər də asistentin köməyi ilə belə tutun. Biz açırıq, asistent geriyə itəliyir onu, biz də önə, aha, ki bu tamamilə disseksiya oluna bilsin. İndi artıq əminliklə deyə bilərik ki, adekvat disseksiya olundu. İndi disseksiya bitib, biraz geri, çanağın dibi, hər iki biraz yuxarıya, aortanın bifurkasiyası, hər iki hipogastrik sinir qorunub, tamamən parıldayan embriyonal qatlarda disseksiya edilib. İndi steplerlə anastomozun qoyulma mərhələsindəyik. Çıxarın. Aha. Həmişə steplerin bu ucunun mümkün qədər mərkəzdən çıxarılması tövsiyə olunur. Bir qədər geri. İndi steplerin digər ucunu İndi buradan bir səs eşidəcəyik. Tamam. Bu səs eşidincəyə qədər sıxılır. Sonra geriyə baxırıq. Rotasiya olmasın. Tamam. Sıxa bilərik. Aşağıya yaxın, yaxın. Aha. Sıxın. Aha. Yenə. Burada bu mərhələdə meza kolon hissəsini bir qədər dartmaq lazımdır. Aha. Önə itəliyin, önə itəliyin. Aha, sıxın. Aha. Geriyə bir daha kəsməmişdən öncə bir daha baxırıq. Aha, linya. Aha, yaxın. Aha, indi anastomozu qoya bilərik. Buyurun. Əvvəllər belə bir prinsip var idi ki, 20-yə qədər sayılsın, 15-ə qədər sayılsın. Hesab olunur ki, onun saymaqla saymamaq arasında, dərhal kəsmək arasında heç bir fərq yoxdur. Açırıq. Açırıq. Aha. Baxın, yaxın, bəsdir. Yaxından baxırıq, anastomoz xəttini aydın görürük. İndi stepleri geri çıxarırıq. Bu zaman bir qədər kolona kömək etmək lazımdır. Kameranı çölə çıxın. Dartılma yoxdur. Ən vacib şərtlərdən biri anastomozda dartılmanın olmamasıdır. Dartılma yoxdur. Bağırsağın rəngi normaldır. Rotasiya yoxdur. Çanağı